Ulu Öndər Heydər Əliyevin xatirəsi Gürcüstanın paytaxtı Tiflis şəhərində anıldı. Bu ölkədəki səfirimiz Faiq Quliyev, Gürcüstan parlamentinin deputatları, Azərbaycan və Gürcü icmasının nümayəndələri Heydər Əliyevin Tiflisdəki büstünü ziyarət edərək dahi lideri ehtiramla andılar. Büstün önünə əklil və gül dəstələri qoydular. Daha sonra Gürcüstanda fəaliyyət göstərən Alyans Gənclər Mərkəzində ümummilli liderin anım gününə həsr olunan tədbir keçirildi. Səfir Faiq Quliyev çıxış edərək milli dövlətçiliyimizin banisi olan Heydər Əliyevin uğurlu siyasi fəaliyyətindən, ölkəmizin inkişafı üçün verdiyi töhfələrdən bəhs etdi. Baş Heydər Əliyev bu layihələrin məhz Gürcüstandan keçməsi tələbi var idi və bu tələbin də... Səfir öz çıxışında həmçinin Azərbaycan-Gürcüstan əlaqələrinin möhkəmlənməsində Heydər Əliyevin imza atdığı mühüm və strateji layihələri də xüsusilə vurğuladı. Məhz o təməli sənədləri cəlb edir.